Bismillah, əssəlamu aleykum və rahmatullah. Gündəlik dua və zikirlər. Bu videoda paltar geyinərkən edilən zikri öyrənəcəyik. Paltar geyinərkən sağ tərəfdən başlayın və bunları oxuyun. Elhamdülillahilləzi kəsəni həzəl-thəvb və rəzəqanihi min qayri həvlin minni və lə quvvəh. İndi isə gəlin mənasına baxaq. Elhamdülillah. Siz bunu artıq bilirsiniz. Elhamdü bütün həmd və şükürlər deməkdir. Lillahi Allahadır, Allah üçündür. Əllədi, kim ki? Kəsəni, bu söz iki sözdən əmələ gəlib. Kəsə geyindirib, ni məni deməkdir. Kəsəni, o məni geyindirib. Həzə thəub, bu geyim. Thəub, geyim deməkdir. Cəmi isə thiyəbdir. Və rəzəqanihi, mürəkkəb bir sözdür və dörd sözdən ibarətdir. Və deməkdir. Rəzəqa, o təmin etdi. Ni, məni, hi, onunla. Və rəzəqanihi və məni onunla təmin etdi. Yeri gəlmişkən razaqa sözü Quran-ı Kərimdə müxtəlif formalarda 117 dəfə işlənmişdir. Razaqanihi və məni onunla təmin etdi. Min qayri həvlin minni və lə quvvəh. Min qayri sızsız susuz şəkilçi mənasını verir. Həvl güc deməkdir. Həvl güc. Minni məndən deməkdir. Minni məndən. Və lə quvvəh və güc olmadan. Yəni, heç bir güc qüvvət olmadan. Bəs bu zikirdəki mesaj nədir? Geyim insanın ən əsas ehtiyaclarından biridir və Allahın böyük nemətidir. Geyimin əsas məqsədi bədənimizin eyib yerlərini örtməkdir və geyim həmçinin bizi pis gözlərdən də qoruyur. Paltar insanı gözəlləşdirən vasitədir və bizi gözəl göstərir. Hər kəsin müxtəlif hallar üçün fərqli geyimləri vardır. Biz rahatlığı geyimin rəngində, dizaynında, keyfiyyətində, yumuşaqlığında və istiliyində hiss edərik. Paltarlar həmçinin bizi günəşdən, yağışdan, soyuqdan və həşəratlardan da qoruyur. Həmçinin bizləri bəzi pis insanların şərrindən, pisliyindən qoruyur. Biz geyindiyimiz paltarları əksərən mağazadan alırıq. Paltarlar dərzi tərəfindən dizayn olunur və tikilir. Ancaq necə hazırlanırsa hazırlansın, bütün bu şəxslərə paltarı hazır vəziyyətə gətirməyə icazə verən məhz aləmlərin Rəbbi olan Allahdır. Paltarların tikildiyi bütün materialları yaradan Allah Tealadır. Yeri yaradan, yağışla təmin edən, məhsulu yetişdirməyə qadir olan kimdir? Əgər Allah bunları tənzimləməsəydi, hətta cibimizdə milyon dollar olsa belə biz paltar əldə edə bilməzdik. Bu səbəbdən də bizlər paltar geyinərkən bu zikir vasitəsilə Rəbbimizə həmd etməliyik. Bu qədər. Daha çox gündəlik dua və zikirləri öyrənmək, əzbərləmək istəyirsinizsə, YouTube-da Bəyyinə kanalına abunə olmağı da unutmayın.